Hoş gördük izleyiciler. 24 dakikalık programımızda yine de sizindik. Dünyanın, beşeriyetin bugün koronavirusla mübarizə etdiyi bir dönemde tabii ki bizim de en esas prioritet mövzumuz elə koronavirus olacak. Dünyada baş veren koronavirusla bağlı mübarizə metodlar olacak ve tabii ki ülkemizdeki durum olacak. Elə bu meseleler aydınlık getirmekten ötürü xüsusilə yaxın qonşumuzda İranda baş veren olaylar, məntəqədə baş veren olaylar, koronavirusla mübarizənin hazırki mərhələsi və dünyadaki təbii ki hazırki durum haqqında hörmətli qonağımız Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu bugün bizimlə söhbətləşəcək. Sərdar bəy, xoş gəldiniz. Xoş gəldiniz. Təşəkkürlər. Sağ olun. Sərdar bəy, söhbətimizə ilk öncə ondan başlayaq. Son günlər sosial şəbəkələrdə sizə istinadən belə bir xəbər yayılmışdı ki, siz demişsiniz ki, İranda gedib hərəmləri, məqbərələri yalamaqla bu məsələ geniş yayılıb. Yəni, yalamamalıydılar əslində. Doğrusu, bu çox bizi düşündürdü. Yəni, bir şeydən belə bir hadisə olub mu, olmayıb mu? Və biraz axtarış verdik və həmin videonu tapdıq. Elə mən istəyərdim ki, siz də söhbətimizi ondan başlayaq. Çünki o sözü, səhv etmirəmsə, hansısa bir diyaloqda demişsiniz. Bəli, Müsavat TV-də. Elman Nəsirovla. Çox gözəl. Mən də həmin o videonu çox əziz izləyicilərimizə, elə sizinlə söhbətdə təqdim etmək istəyirəm. Çünki orada farsça danışır. Yəqin ki, onun tərcüməsindən daha çox onun görüntüləri önəmlidir. Siz o videoya istinadən demişdiniz. Mən istəyərdim ona aydınlıq gətirəsiniz. Əvvəla, mən istəyirəm ki, bizim hörmətli televiziya tamaşaçılarından bir şey çatdıram ki, vaxtilə Rusiyanın bir gözəl sözü var, dedi ki, diktatura qarşı ən yaxşı mübarizə diktatorun nə olduğunu bilməkdir. Bir şey bilmək lazım ki, epidemiyalara qarşı, xəstəliyə qarşı ən yaxşı mübarizə xəstəliyin ümumiyyətlə nə olduğunu bilməkdir. Yəni, siz əgər bilirsiniz ki, bu xəstəlik nədir, necə yayılır, nəyə görə adam öldürür, nəyə görə bir adamda heç bir əsər buraxmır, başqa bir adamda daha ağır nəticələrə gəlib çıxarır, necə olur ki, bir ölkədə yayılır, başqa ölkədə yayılmır, onda siz özünüz düzgün mövqə tuta bilərsiniz. Bu baxımdan, mənə elə gəlir ki, indiki halda dünyada bu qriplə bağlı aparılan mübarizədə məhz bu məsələ axsır bütün ölkələrdə, hətta Avropanın özündə də belə. Məsələn, son vaxtla belə bir fikir var, 60-dan yuxarı evdə otursun, 65-dən yuxarı evdə otursun, güya cavanlara qrip yoxdur, belə şey yoxdur. Hətta anadan gəlmə yoluxma faktı qeyd alınıb, yəni anadan ana bətnində balaya keçibdir. İkinci bir məsələ də, mən bu qripin haqqında bunu demək istəyirəm ki, əvvəla son vaxtlar cəmiyyətdə bu xəstəliklə bağlı kifayət qədər məlumat verilmədiyinə görə müəyyən şayələr dolaşır. O şayələrin də biri budur ki, güya bu xəstəlik bir kütləvi qırğın silahı kimi düşünülübdür Amerika tərəfindən, Çin də bunu iddia edir və ya da Çinin özündə. Bir şey bilmək lazım ki, qrip virusu 4-cü dəfədir dünyanı artıq, 5-ci dəfədir bu əhatə eləməyə başlayıb. Hər dəfə, Rüfət bəy, bu qrip başlayıb Asiyadan, Cənubi-Şərqi Asiyadan, keçib Avropaya, oradan keçib Amerikaya. Mənbə bəllidir. Mənbə də bəllidir, yol da bəllidir, son da bəllidir. Yəni, qrip başlayacaq, 4-ü də eyni başlayıbdır Çindən, Koreyadan, Vietnamdan, bu ərazidən, keçib Avropaya, oradan keçib Amerikada başa çatır. Ona görə də indi deyirlər ki, əvvəlcə deyirlər ki, Çindir bunun mərkəzi, sonra deyirlər Avropa, indi deyirlər ki, Amerikadır mərkəzi. Amerikaya çatmaqla da bu qrip epidemiyası başa çatır. Və bir şey bilmək lazımdır. Bu il biz bu qriplə ötüşəcəksə, qripin epidemiyasından belə də mübarizə aparıb nəsə sağ-salama çıxacaqsa, bu demək deyil ki, növbət bu qrip hər 10 ildən bir, hər 30 ildən bir, 20 ildən bir periodik olaraq meydana çıxır və bu cürə kütləvi qırğınlara səbəb olur. Məsələn, İspan qripi 20 milyon adam öldürüb. Bu son illərdə o SARS qripi 1 milyon adam öldürüb. Yəni, artıq dünyada, Dünya Səhiyyə Təşkilatı da bunu nəzərə almalıdır ki, bu qrip epidemiyası bir dəfəlik hadisə deyil. Bu, necə ki, iqtisadiyyatda dövrü böhranlar var. İnsan sağlamlığının da, ekologiyanın da dövrü böhranlardır. Xüsusən, ekoloji faktorların ağırlaşması infeksiyon xəstəliklərin artma və yayılma riskini artırır. Çünki niyə? Bu canlılar özləri də müəyyən bir mühitdə yaranır. Böyük, yəni mürəkkəb ali orqanizmlərdən fərqli olaraq, ibtidai orqanizmlərdə ətraf mühitin təsirindən tez
dəyişdirə bilirlər, mutasiya deyirlər onlar. Bəli, bəli. Öz xarakterlərini dəyişdirə bilirlər. Yəni onlar ən çirkli mühitdə yaşaya bilirlər. Nə qədər çirkli mühitdə yaşamağa mutasiya edirlərsə, bir o qədər insanlarda ağır fəsadda törədən xəstəlik yaratmaq imkanına malik olurlar. Yəni ekologiya təmizdirsə, oradakı qrip də nisbətən az təhlükəlidir. Ekologiya çirklidirsə, oradakı qrip də bir o qədər təhlükəlidir. Yəni ekoloji faktorların qripin mutasiyasına mənfi təsiri bundan bağlıdır. Ona görə hətta antik dövrdən belə Asklep deyirdi ki, torpaq, hava, su, xəstəliklərin üç mənbəyi var. Torpaq, hava, su. İndi bilirsiniz, Çində bu dəqiqə havanın çirklənməsi dünyada ən son həddə çatan çirkli havalardan bəli şeydir. İkinci biz bu suala cavab verməliyik ki, bu qrip xəstəliyi nəyə görə? Məsələn, İranda bu qədər yayılıb, Türkiyədə yayılmıb, Pakistan onun yanında da yayılmıb, halbuki Çinlə İran arasında bir Pakistan var. Sərdar bəy, sözcə qüvvət olaraq biz nəyə görə məhz İranla bağlı nigarançılıq ifadə edirik? Cəmiyyətdə İranla bağlı olaraq bəzən bu, özəlliklə bu koronavirusun yayılması ilə bağlı ciddi təpkilər var, reaksiyalar var. Təbii ki, biz İranla yaxın qonşuyuq, İranda bizim ölkənin yarısı soydaşlarımızdır. Biz də insanlıq amili, bəşəriyyət, bəşər amili. Amma İrandan birbaşa Azərbaycana ziyarətçilər vasitəsilə keçməyi isə bu bir də Azərbaycanın təhlükəsizliyi baxımından bizim üçün önəmlidir. Və İranda bu virusun yaranmasında əsas faktor kimi qumdan başlaması, bir də o ziyarətgahlardan başlaması faktorunu gücləndirdi. Bir də Mahan Air'in belə deyək, biznes maraqları Çinə, belə deyək, heç kəsin, heç bir şirkətin uçuşlar həyata keçirmədiyi dönəmdə Mahan Air'in uçması. Hər halda bu ikinci ehtimaldır. Birinci ehtimal bunun qumdan yayılması. Sizin o bayaqlarda qeyd etdik. Yeni müsavatda, Müsavat TV-dəki müsahibənizdəki versiyanızı daha da gücləndirir. Əslində baxsan, Rüfət bəy, mən yalnız orada İranın adını çəkmədim. Məsələn, mən Hindistanı misal çəkdim ki, vəba xəstəliyi Hindistanda Qang çayının ətrafında yaşayan insanlarda daha tez-tez rast gəlir. Bilirsiniz, orada endemik vəba epidemiyası var. Bu da Hindistanlıların o Qang çayına olan münasibəti ilə bağlı. Bir tərəfdən onlar belə hesab edirlər ki, Qangda çimməklə xilas ola bilər xəstə. O yüzden de ölüləri öləndə yandırıb külünü Qanga atırlar. Xəstələr gəlir Qanga. Eləcə də Qang boyunca bütün şəhərlərin kanalizasiyası Qanga axır. Buna görə o Qangda o cür ayini icra etmə nəticəsində vəba xəstəliyi hər il yay aylarında Hindistanda epidemiya şəklində 3-5-10 milyona qədər adamı öldürür. Eləcə də orta əsrlərdə Məhəmməd Füzulinin o öldüyü vaxtda Bəxtəri Vahabzadə bu Şəb-i Hicran poeması yazıb. Orada da yazır ki, bəla gəldi bir bəla, bu bəladan alışıb, o tutdu kəlbi bəla. Məhəmməd Füzuli taundan ölüb və həmin vaxtı Kərbalanın əhalisi demək ki, 90% şeydən məhv olub. Onda sual olun, diqqətlə fikir versək, biz görürük ki, dini mərkəzlərdə epidemiyalar daha çox yayılır. Hansı dini mərkəzdə? O dini mərkəzlərdə ki, dediyim kimi, infeksiyanın yayılma yoluna uyğun rituallar var. Məsələn, indi misal çəkdik, İranda bir jurnalist gedir, İmam Rızanın qəbrinin o dəmirlərini dili ilə yalayır. Bu gedir, başqa birisi gəlir, düşünür ki, nicat tapa bilir, yalayır. Bunun ağzında olan infeksiya ona keçir, onun ağzında infeksiya ona keçir. Eləcə də qanqda çimirlər, bir vəbalı düşür orada xilas olmaq üçün çimir, başqa sağlam adam düşür, eyni ritualiyyətə keçirir. Və xristiyan dünyasında da diqqətlə fikir verir, İspaniya, İtaliya, Fransa ölüm sayına görə öndə gedirlər. Almaniyadır, İngiltərədir, digər ölkələrdir, Norveçdir və s. Niyə? Çünki bu üç ölkə ənənəvi katolik ölkəsidir və bunların da dini ayində həmin epidemiyanı yaymağa uyğun bir ritual var. O da nədir? Bazar günləri güya İsa Peyğəmbərin qanı olan bir çaşı götürür keşiş əlində. Həmin çaşıdan balaca bir qaşıqla batırır, hər bir adamın ağzına o şeydən bir damcı tökür. Və beləliklə, əgər orada bir qrip xəstə varsa, o qripi o pasaj edir. Yəni, bütün insanların ağzına götürür. Ona görə də katoliklər arasında bu infeksiya qeyri. Hətta Amerikada belə, baxın da, harada da daha çox yayılır. Katoliklər yaşadır, New York'da. Yəni, bir cəhalət var da bu mahiyyətdir. Onu mən geniş onu izah edəcəm, o başqa məsələdir. Mən sadəcə bu ayinləri və ritualları deyirəm. Təbii ki, biz bugün bir suala cavab tapmalıyıq. Biz bilirik ki, məsələn, hansı xəstəlik nədən əmələ gəlir, insan niyə xəstələnir? Amma biz bilirikmi ki, insan nəyə görə xəstələnmir? Əsas məsələ budur. Biz bunu bilsək,
İndiyə qədər olan təbabətin taktikası budur. Sən bilirsən ki, niyə xəstələnirsən, o xəstəliyin qarşı mübarizə aparırsan. Amma təbabət, sən niyə xəstələnmirsən, insan niyə sağlam qalır? Bunu sualına cavab vermədiyinə görə, bunu bir el bir şəkildə salmadığına görə biz böyük bir sağlamlıq problemi ilə üz-üzəyik. İlk dəfə bu barədə Amerika Nobel mükafatlıları Ron Hubbard bir teori irəli sürüb, Diyanetika haqqında. Bilirsiniz, Descartes'in belə bir sözü vardır ki, insan ruh və bədəndən ibarətdir və bu vəhdətdə bədən ruha, ruh bədənə təsir edir. Ona görə də Nəsimi nə deyirdi? Deyirdi ki, sağlam bədəndə sağlam ruh olar. İndi mən sual verim, bu nə deməli? Bu deməlidir ki, xəstə bədən ruha təsir edir. Biz bunu təbabətdə psixosomatika deyirik. Yəni, bəzi somatik xəstələr psixoz yaradır. Yəni, insan faktik olaraq xəstələnib bir qaraciyəri xəstələnib, ürək xəstələnib, amma ruhunda bir şey, yəni patologiya əmələ gəlir. İndi belə bir suala cavab vermək lazım. Bəs insanın ruhu bədənə təsir edə bilərmi? Bax, bu xab vardır. Tam onun əksidir də. Əksi. Elmdə bununla bağlı, bizim təbabətdə, dünyəvi təbabətdə bununla bağlı heç bir məlumat yoxdur. Yəni, insanın ruhu vəziyyəti xəstəlik gətirə bilər. Məsələn, son məlumat budur ki, nevrozlar normalindən patologiyanın sərhəddidir. Yəni, insan əgər nevrotik vəziyyətdədirsə, yəni ruhu bir çətinliyi varsa, sosial çətinliyi varsa, ailəsində bir problem varsa, nevroz vəziyyətə düşürsə, depres və başqası. Bəli. O xəstəlik üçün bir baza yaranır. Məsələn, mədə yarası üçün, şəkər üçün, qan təzyiqi üçün həmin nevroz bir əsas yaradır. Yəni, elmdə də yavaş, amma bütünlükdə bu bir elmi şəklinə düşməyib. İlk dəfə bunu Amerika deməli alimi Ron Hubbard, Nobel mükafatı lağlandı, seantologiya deyilən bir elm irəli sürülüb. Seantologiya nə deməkdir? Ruh haqqında, ruhun quruluşu haqqında, ruhun mövcudluğu haqqında elmi deməkdir. Və oradan da bir diyanetika deyilən şey çıxarır. Diyanetikanın da mənası nədir? Ruhun bədənə təsiri. Yəni, bir var bədənin ruha təsiri, buradan psixosomatik psixozlar əmələ gəlir, bir də ruhun bədənə təsiri. Ruh hansı halda bədənə təsir edir? Əgər ruh özü sağlam deyilsə, o mütləq bədənə təsir edib xəstələndirir. Çox maraqlı. Quran-ı Kərimdə Allah Təala deyir, bu kitab sağlam ağıl sahibləri üçün nazil olur. Bu kitabı yalnız sağlam ağıl sahibləri başa düşə bilər. Mən düşünərək ibadət edənlər ibadət edir. Ayədə isə Allah Təala buyurur, biz bu kitabı elm əsasında hər tərəfini izah edirik. Buradan bu iki ayağın tutuşlarında nə məlum olur? Məlum olur ki, sağlam ağıl hər tərəfini elmə, dünyəvi elmə, batil elmə yox. Mən. Dünyəvi elmə, malik olan ağıl deməkdir. Kimin ki biliyi çoxdur, kim ki həqiqi biliyə malikdir, onun xəstələnmə şansı azdır. Bu baxımdan xurafat olan yerdə, gerilik olan yerdə, nadanlıq olan yerdə xəstəlik çoxdur. Çox yəni, güzel. Nadan insan, insan nə qədər nadandır, bir o qədər çox xəstəliyə tutulur. Sözün qüvvəti olaraq, mən əməkdaşlarımızdan xahiş edirəm ki, bizim bir kiçik sujetimiz var. Yəni, bayram öncəsi, biz nəyə görə yenə İran deyirik? İran bizim üçün ən yaxın qonşu, ən bizə yaxın deməli, ölkə olduğuna görə, həm coğrafi baxımdan, həm orada yaşayan soydaşlar baxımdan. Bir də Noruz ərəfəsində bir qrup dindar şəxs Qum şəhərində Həzrəti Məsumənin məqbərəsinə belə deyək, hüzum çəkdilər ki, açın biz buranı ziyarət etməliyik. Bə. Halbuki karantində idi. Orada qarşıdurma yaranmışdı polislə insanların arasında. Bizim də birləşimizin mahiyyəti bundan ibarətdir ki, o insanlar ora getməklə həm özlərini xətərə salmaqla bərabər, həm də ətrafdakıları, yaxınlarını yaydılar və yaymaqdadılar. İlk öncə, deməli 1903-cü ildə də bunu İranda yaşanıb, əslində 4-cü ildə Kərbalada ağır vəba xəstəliyi olub və İrandan gedən zəvvarlardan Kirmanşah şəhərində tapılıb. Sonra Qacar hökuməti bunu karantinə almaq istəyib, daha doğrusu səfərə ləğv etmək istəyib. Ayətullah Məmağanı adlı çox tanınmış din xadimi bunun əleyhinə çıxıb və 1904-cü ilin yanvar ayında artıq təkcə Tehranda hər gün 200-dən artıq insan vəba xəstəliyindən dünyasını itirirdi. Yəni, bu ilk dəfə deyil sözün qüvvəti olaraq. Ona görə bizim Kanal 13 olaraq bir belə bir internet sorğusu keçirmişik. O, sizinlə bölüşmək istədim. Koronavirusun yayılmasının müşahidəsinə görə sizcə bu virus hansı tip ölkələrdə daha qorxuludur? Çin, İran kimi vahid bioloji doktrinanın hökum sürdüyü ölkələrdə 11%,
demokratik ve insan azalıklarına çok önem verildiği ülkelerde 4%, səhiyyəsi zayıf olan ülkelerde 66%, statusundan ve səhiyyəsindən asılı olmayarak bütün ülkelerde 12%, sual mənim için önemli değil, 7%. Yani bu respondensiyada, yani rəy sorğusunda təxminən 7000 insan iştirak edib. Burada biz birinci bəndə, yani sizin dediklerinizden yola çıxaraq, 11% insanlar hələ də səhiyyənin zayıf olduğu ülkeler 66% desə də, 11% insanın düşüncəsinə görə ideoloji doktrinanın hökm sürdüyü, əslində cəhalətin hökm sürdüyü. Bu səhiyyənin zayıf olmasını deyənlər yanlış yoldadılar. Nəyə görə? İtaliya, Fransa, əgər İspaniyanın səhiyyəsi zayıf hesab edilsə, əksinə Afrika ölkələrinin səhiyyəsini güclü hesab edilsə, mənim sizə sözüm yoxdur. Çünki bu ölkələrdə bu dəqiqə bilirsiniz, birinci yerdə İtaliyada dünyada 7000-ə yaxın adam ölüb, ikinci yerdə İspaniya gəlir, Çinidə keçib 4000-ə yaxın adam ölüb, üçüncü yerdə Fransada ardasa 2500-ə yaxın adam ölüb, indi növbəti yerdə şimdi Amerikadır. Biz sonra ölüm faizinə görə Almanya azlıq təşkil edir. Almanya, təkcə Almanya yox. Polşadır, Almanyadır, bu dediğim axı, bunlar, məsələn, Bolqarstan pravoslavlandır. Bunlar o katoliklərin ayinlərini izlədir. Almanya luterandılar, bunlarda o ayinlər yoxdur. İngiltərədə əhalin böyük əksəriyyəti protestantdır, bunlarda o ayinlər yoxdur. Yəni, Skandinav ölkələrində ateist, onlarda o qədər kilsiyaz da meyza da getmirlər. Yəni, mən bunu o məsələyə gətirib çıxartmıram. Əksinə inançlı insanlar daha az xəstələnir, amma yanlış rituallar, yanlış xurafata meyil olan yerdə, məsələn, o yerdə ki, əsl din qalıb qıraqda, onun yerini bir xurafat tutub, onun yerini bir təriqət tutub, təriqət anlayışları tutub, orada epidemiyaların yarılma şansı böyükdür. Mən 3 sənə misal çəkdim, məsələn, qan çayı vəba epidemiyasının olduğu yerdir. Kərbala, taun və vəba tarixdə birinci dəfə məhz Kərbalada başlayıb yayılmağa və katoliklərin yaşadığı ərazidə həm bundan əvvəlki dövrdə, məsələn, Giovanni Boccaccio, Decameron əsərində yazır ki, 13-cü əsrdə İtaliyada taun xəstəliyindən əhali yazı qırıldı. Bəli, oxumuşam. Doğrudur. Orada həm məqam var. İndi, buradan biz məsələni gətirib ora çıxartmalıyıq. Birinci növrdə bilməliyik ki, bilik yalnız, belə deyim də, nə isə təcrübəyə tətbiq eləmək üçün, bilik birinci növrədə sağlamlığı şərtidir. İnsan nə qədər savadlıdırsa, bir o qədər sağlamdır. İkinci bir məsələ, ağlın sağlamlığının əsas əlamətidir, bunu yenə psixologlar, psixiatrlar bilir. İnsan nə qədər lətifə uydurmağa, nə qədər lətifəyə qulaq asmağa, yəni şadlanmağa meyilisi, o adam bir o qədər psixi cəhətdən sağlamdır. İnsan nə qədər özünə qapılandısa, mizantropdursa, daha çox qəmli, təhlükəli, qorxulu şeyləri almağa, informasiyanı almağa. Baxın, qrip infeksiyasında hansı informasiyanı almağınız sizi qripdən ya xilas edəcək, ya qripə yoluqduracaq. Bu çox ciddi bir məsələdir. Və maraqlıdır ki, Giovanni Boccaccio yazır ki, İtalyanlar üçün reaksiya verirdilər tauna. Məsələn, bir qrup var idi ki, adət ələnə, evdə atası ölürdü tauna, gəldi ağlaşı yas qururdu. Bir qrup o idi ki, o qədər ölüm olmuşdu ki, oğlu ölürdü, oğlun ölümünə laqeyd qaldı. Yəni, onsuz da hər gün ölür də, qız ölür, oğlu ölür, atası ölür, laqeyd qaldı. Amma deyir, bir qrup eşidəndə ki, laf yaxın ölüm, musiqi alətlərlə gəlirdilər, dostlarla yığışdılar, deyirdilər, gülürdülər, zarafatlaşırdılar. Yəni o ölüm hadisəsi. Səhvləmsə Bertolucci onların filmini də hazırlayıb. Qısaqsa filmlərini. Əvvəl Decameron elə ona sonra o 10 nəfər də qaçıb gedirlər. Orada gülməli əhvalatlar danışırlar. O gülməklə 10 günün ərzində o taunun təhlükəsini yoluxdururlar. Çünki niyə? Sağlam ağlın bir əlaməti də gülmək. Və gülməyin indi digər bir məsələsi var. Biz ağlayanda, bizim bədənimizdə tutaq ki, qorxanda, ağlayanda tutaq ki, adrenalin ifraz olunur. Deyib güləndə tamamilə başqa bir maddə ifraz olunur. Bu iki maddənin orqazmə təsiri eyni deyil. Yəni, güləndə bədənimizdən şadlananda, ifraz olunan immunitetimizi qaldırır yuxarı. Əksinə, kədərlənəndə adı immunitet düşür. Qrip isə immuniteti aşağı olan insanları öldürür. Ona görə də bu cür epidemiyalarda demək, gülmək, əhvalatı yuxarı saxlamaq, şadlanmaq, musiqiyə qulaq asmaq və çoxlu kitab oxumaq, elmlə məşğul olmaq, həqiqi bilik yiyələnmək lazım. Çünki ağlı sağlamlaşdırmalıq əks halda bizim ağlımız sağlam olmasa, bizim xəstəliyimiz o infeksiya açıq qalacaq. Bu yeni bir yanaşmadır. Yəni, ruhun bədənə təsiri. Çox təəssüf ki, biz bilirsiniz, materialist bir cəmiyyətdən çıxdıq.
bizde Allah'a inam yok, ne bileyim metafizik bilgileri demiyoruz, haberimiz yok. Ama Avrupa'da artık ruh, mesela psikoloji elmi bizde ruh hakkında elmi demeli. Eskiden psikoloji olmuyor. Psikoloji son dönemlerde yani Rusya'da başlayıp inşaat. Ama Avrupa'da artık psikoloji mektepler inşaat edildi. Onlar ruhun en muhtelif aspektlerden ruhuna bağlı bilgiler ortalığa koydular. Bu diyanetika ise fakriki olarak ruhun insan bedeni, Nesim'in dediğinin eksine. Nesim'in deyirdi ki, sağlam bedende sağlam ruh olan, Ron Kabba deyir ki, sağlam ruha malik olan adam, sağlam bedene malik olan, sağlam ruhunda iki tane sebebin gösterir. Bir, o dinamik, yaşam dinamikaları. Şimdi ben size istiyorum bunu izleyelim. Kabba deyir ki, insanın demeli, esas məqsədi, sağlam ağlın esas məqsədi yaşamağa xidmət edilmək. Yani bir, mesela intihar edənlər bilirsiniz de, en xəstə ruha malik olan adamlardır. Görün, bədəni məhv edir de. Yani ruh nə qədər xəstəlik vəziyyətindədir ki, bədəni məhv, intihar edir. İkinci etap o xəstəliyin dərəcəsindən sonra bədəni xəstələndirir. İndi, deməli, əgər intihar ruhun ağır xəstəliyidirsə, yaşamaq bunun nəticə, yaşamağa cəhd eləmək ruhun sağlamlığının əlamətidir. Və Ron Hubbard deyir ki, insanın yaşamağının dinamikasının, inkişafın 8 forması var. Onu mən burada o babuşka adlandı, nənə adlandırdı, əsas 4 dənəsi. 2 dəqiqəmiz qalıb verir üçün sonra. Əsas hissəsini demək istəyirəm. Çox təəssüf bucaq söhbətlər, çox eləmək. Hər onun bir odur ki, hər bir insan özü yaşamaq istəyir. Ona görə də bu infeksiyada hər bir insan özünü qorumalı, birinci növbədir. O necə ki, samolyotda qəzalanda deyir ki, maskanı birinci özü var, taxt sonra uşaq vata. Epidemiyada da birinci sən özünü qorumalısın. Bu psixoloji faktordur bu. Psixoloji faktor yox, yaşam dinamikası. Tam hələ belə ki, çünki əgər məqsəd yaşamaqsa birinci özünü qorumalısın. İkinci dinamika yaxınları, ailə üzvləri qorumalısın. Üçüncü dinamika mövcud olduğun toplumu qorumalısın. Çünki çıxdın cəmiyyətə, cəmiyyət sənə xəstədir. Dördüncü, bütün insanlığı qorumalısın. Beləliklə, bugünkü hökumətlər bütün dünyada elan olun, evdə qal. Əslində baxsa, bu evdə qalın fəlsəfəsi yaşam dinamikalarına bağlı. Yəni, bugün Afrikada bir zənci evdə qalmayacaqsa, Rusiyada insanlar qırılacaq. Rusiyada bir adam evində, Azərbaycanda bir adam evində qalmıyorsa, Amerikada minlərlə insanın ölümü. Çünki bu yaşam dinamikaları bir-birindən vəqtlərdir. Bu 4 dənə nənə dinamika ki var. Bu 4 dənə. Ona görə də bugün biz öz, bəzi adam belə, əşi, mən qorxmuram. Sən ola bilər qorxmuram. Amma sən ixtiyarın yoxdur ki, Amerikada 100 min adamı öldürəsən. Sənin ixtiyarın yoxdur ki, məsələmin deyirəmi, cəmiyyətdə 100-dən adamı öldürəsən. Ona görə də bu da qorxmaqdan, qorxmaqdan söhbət girmir. Biz bu infeksiyadan qorxmamalıyıq. Amma bu infeksiyanın təhlükəli olduğunu bilməliyik. İnfeksiya haqqında aydın məlumata malik olmalıyıq. Mən buradan dövlətə də müraciət eləmək istəyirəm ki, bu infeksiya ilə, bu epidemiya ilə bu məsələ qurtarmayacaq. 3-4 ildən sonra bunu oxşar. Əgər biz istəyiriksə ki, bu ilki kimi bilirsiniz də bir çox ölkələrdə maska yoxdur. Spirit, adi elementar o bu xəstəlik tənəffüs çatmağına yatıb çıxardığına görə respirator aparatlar yoxdur. Ona görə də Azərbaycan hökuməti və eləcə də bütün dünya səhiyyə təşkilatı bilməlidir ki, bu epidemiyalar 10 ildən bir təkrarlanır. Növbəti dəfə bundan təhlükəli bir qrip epidemiyası olacaq. Ölkələr hamısı rezerv yaratmalıdır. Maska rezervi, bu sanitar genik vasitələrin rezervini və tənəffüs aparatı şeylərinin mütləq böyük rezervi olmalıdır. Çünki indi xəstəxanada 5 dənə reanimasiya koykası var, hansı ki ağır xəstələr, burada əsas məsələ hamı dərhal reanimasiya gedir. Bu xəstəlik birbaşa adamlara var, reanimasiya. Reanimasiyanın sayını artıracaq rezervlər olmalıdır. Məsələn, 1000 dənə əlavə tənəffüs aparatı hər bir dövlətin ehtiyatı olmalıdır ki, bu xəstələrin ölümün səbəbi tibbi yardımın çatmamazlığı, xəstəlik ağır deyil. Xəstəlik ağırlaşır, yardım çatmır. Adam çox olur, xəstəxananın imkanı az olur, ona görə insanlar ölür. Bu baxımdan bir şey bilmək lazımdır, vətəndaşlarımız da bilməlidir ki, elə bundan qurtarmır hər şey. Bu qrip infeksiyası bundan qabaq da olur, bundan sonra da olacaq. Getdikcə də daha kəskin, yəni virulentliyi, insanı xəstələndirmə şansı böyük olan virus formaları meydana gəlir. Çünki ekologiyanı biz çorluyuruq dayanmadan. Buna gələcək üçün də, perspektivdə də mütləq dövlətin strateji bir proqramı olmalı bu cür epidemiyaların qarşısını almaq üçün. Çox təşəkkürlər Sərdar və yəqin ki, növbəti görüşlərimizə əvvəla biz çox arzulayırıq ki, bu epidemiya əslində pandemiya bəşəriyyətin üzərindən bu qara buludu çəkilsin. Amma əgər gələcəkdə bununla bağlı
yenə də problemlərimiz olarsa, yaxın həftələrdə biz bir daha həm siyasətçi kimi, həm də iqtisadçı həkim kimi, təbii ki, Sərdar bəyin dediklərinə izləyicilərimizin də yəqin ki, böyük ehtiyacı var bizim də. Ona görə Sərdar bəyi bu gələn verilişlərimizdə də görmək istəyirik. Təşəkkürlər Sərdar bəy. Bir daha nəzərinizi çatdırıram ki, proqramımızın bugünkü qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu idi.